Bugün Bakıda Azərbaycan-Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoqu toplantısı başlayıb. Öncədən xəbər verildiyi kimi, tərəflər hərbi və müdafiə sahəsində inkişaf perspektivlərini və əsas fəaliyyət istiqamətlərini də nəzərdən keçirirlər. Baş tutan dialoqun perspektivləri haqqında hərbi ekspert Abuzər Əbilov tərəfdaşlığın güclənməsində xidmət edən bu kimi addımların gələcək planlar üçün də mühüm olduğunu vurğulayıb. Bu müharibə də Azərbaycanın qarşısında daha başqa, daha fərqli hansısa bir vəzifələr qoydu və bu vəzifələr ətrafında mütləqdir ki, Azərbaycana yaxın olan hərbi tərəfdaş dövlətlər tərəfindən daha yaxın diyaloglar olunsun. Bunlar təhlükəsizlik məsələləridir, hərbi texniki məsələlərdir, hərbi tipdir, hərbi təhsildir, hərbi sənayedir və digər sahələrdə əməkdaşlığın vəziyyəti barədə diyaloglar aparılmalıdır və bu diyaloglarda gələcək planlar, yəni ki, yaxın illər üçün gələcək planlar ortaya qoyulmalıdır və onların yerinə yetirilməsi üçün tədbirlər planı hazırlanmalıdır. Hərbi ekspert eyni zamanda cəmiyyətin bu kimi yüksək səviyyəli dialoglardan gözləntilərinin olmasını da yüksək qiymətləndirir və bu gözləntilərin də hər zaman özünü doğrultduğunu deyir. Bu gözləntilər də zaman-zaman özünü doğruldubdur. Həm 44 günlük müharibədən əvvəlki dövrlərdə, həm bu axırıncı savaşımızda və bundan sonra da gözləntilərimiz həddindən artıq böyükdür. Çünki fakt ondadır ki, regionda Türkiyə və bir sıra, bir neçə dövlətdən başqa Azərbaycanın haqq işinə daha yaxından, daha qardaşcasına yaxınlaşan əfsus ki, olmadı. Azərbaycan öz tərəfdaşları ilə hərbi və digər sahələrdə əməkdaşlıqlarını gücləndirdiyi bir vaxtda Ermənistanda bir neçə uğursuz təxribat cəhdləri oldu. Azərbaycanın bu kimi fikirləri dərhal yerindəcə məhv etmək gücündə olduğunu deyən Abuzər Əbilov, bundan sonra da ermənilərin işğalçılıq arzularının yalnız ürəklərində qalacağını bildirir. Bəli, yaxın günlərdə ermənilər deməli, məğlub olmaqlarına baxmayaraq hələ də Ermənistan cəmiyyətində revanş hisli insanlar var. Bu da ondan irəli gəlir ki, Ermənistanın başında, Ermənistan dövlətinin başında dövlət başçısı demək olar ki, yoxdur. Ermənistanın həm ordusunu, həm dövlətini bir sıra insanlar, siyasətçilər, keçmiş prezidentlər və bir sıra xaricdən lobbilər idarə eləyir və bu lobbilərin və siyasətçilərin içində də hələ ki, revanş hissi ilə, revanş çağırışı ilə fikirləşən insanlar daha çoxluq təşkil edir. Yaxın günlərdə də biz Ermənistanda seçki ajotajını görürük və bu seçki ajotajında da xalqın, yəni ruhdan düşmüş xalqın, haqlı olaraq ruhdan düşmüş xalqın ruhunu qaldırmaq üçün bir növ yeni müharibə çağırışları var, yeni revanşlar çağırışları var. Əfsus ki, Ermənistanda bu cür çağırışlara inanan insanlar hələ ki var. Lakin bu artıq utopiyadır. Çünki 44 günlük müharibədə uzun illər, yəni bir neçə on illik bizə sırıdılmış Ermənistan ordusu, yaxud ki, üzdən İraq Qarabağ Respublikasının silahlı qüvvələrinin gücünü biz gördük və onların demək olar ki, 80%-dən yuxarı texnikaları, insani resursları və digər hərbi ləvazimatları məhv olundu və bundan sonra da revanş haqqında düşünmək, mən deyərdim ki, xəstə adamların seçimidir. Əgər ki, bu revanşa cəhd olunsa, yaxın günlərdə cəhd olundu, kiçik də olsa cəhd olundu və çox kiçik bir saatlarda həmən hərbi qüvvələr əhatəyə alındı, onlar əsir götürüldülər və yaxın günlərdə də əgər belə cəhdlər olacaqsa, nəticəsi ondan da acınacaqlı olaraq Ermənistana təqdim olunacaqdır.